Necə seçirsiniz direktor məsələsini? Məsələn, bu imtihanla seçilir. Bu daha çox belə kriteriyalara önəm verirsiniz? Orada açığı yəni sırf direktor seçimi Nazirliyin İnsan Resursları Mərkəzinə aid. Mən ümumi soruşuram. Yəni mən o detallara varmağı istəmirəm. Prosedur belədir. Onlar deyək ki, test imtahanından keçirlər, qanunvericilik, müəyyən bir məntiq, psixologiya və s. Test imtahanından sonra müsahibə mərhələsi olur. Müsahibə də kifayət qədər yüksək deyək ki, rütbəli şəxslər tərəfindən, deyək ki, Bakışəhər Təhsilləri müdürü Mehman xanım özü iştirak edir, İnsan Resursları Mərkəzinin müdürü və müsahibə prosesindən keçəndən sonra təyin olunurlar direktor. Yəni bu qədər uşağın taleyi tapşırılır da. Yəni bu çox ciddi bir incəlik var burada. Əvvəllər mən eşidirdim var idi. Tapşırıqla falan kəsin adamının falan kəs yeri. Yəni biri var o tapşırılan heç olmasa bu layiq ola dərd yarıdır. Baxırdı ki ümumiyyətlə pedaqoq deyil, o sahiyyədə gəl. Bunların qarşısını ala bilmirsiniz. Yəni bu bilirsiniz bu zamanla bunun çox böyük ölçüdə qarşısı alınıb. Artıq heç kəs Azərbaycanda deyə bilmir ki, məsələn, hansısa bir yolla müəllim işləmək olar. Müəllim işləmək konkret MİQ imtahanına bağlıdır. İmtahandan keçir, vakansiyasını tutur və müəllim işləyir. Yəni bu artıq cəmiyyət bunu qəbul edir. Direktorluğunda həmin məsələ artıq imtahandan keçirlər və gəlib direktor olurlar. Və direktor olmaq o demək deyil ki, əvvəldəki kimi deyil ki, bu ömür boyu direktor olacaq. Deyək ki, bir direktor 20 il əvvəl idarə etdiyi kimi məktəbi yenə idarə edirsə, problem buradan yaranır. Təbii. Biz bayaq dediyim kimi dəyişikliyə yəni insanın təfəkkürü dəyişmədə. Yox, təfəkkür dəyişəməyəcəksiniz. 20 il orada oturubsa, siz onu tərpətməsəniz, o yerini dəyişmək lazım. Yox, kifayət qədər var təcrübədə ki. İşdən çıxardı, yenisini təyin eləməlisiniz də. Yox, təcrübədə var ki, kifayət qədər inkişafı açıq təfəkkür tərzinə sahib məktəb rəhbərləri var. 20 ildə oturub, idarə edir o şəxslər. Var, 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 var. Artıq qəbul edir ki, çox adekvat insanlarımız var. Yəni məktəb rəhbəri, nümunələr var. Onun hansı uğurlu nəticələri var ki, siz 20 ildən sonra onu dəyişmək istəmirsiniz? 20 ildir razılaşırsınız ki, 21-22 ildə işləsin direktor olaraq. Yəni deyək ki, məsələn, təcrübədə var ki, məktəb direktoru məktəbdə elə nizam-intizam yaradıb ki, artıq valideyn məktəbə uşağını göndərir. Rahatdır ki, mənim övladım təhlükəsiz şəraitdədir. Bəs bu hadisələrin yayıldığı məktəb direktorları neçə ildir çalışırlar orada, xəbəriniz yoxdur? Onlar çox deyil, yenidir. Çox deyil. Məsələn, bayaq ki dediyimiz məktəbdə o direktor çox deyil, yəni 20 il deyil. 10 il var. Yeni direktor. Tam bilmirəm amma 10 il də çoxdur da mən. Yəni onsuz da o direktorların əksəriyyəti yeni gələn direktorlar 5 ildən bir rotasiya olunur və dediyim kimi nəzarət mexanizmi də var. Monitorinqlər, hesabatlıq və yəni rəhbəri çox həssasdır bu məsələdə.